Salamlar, biz yine de efirdeyiz ve hazırda biz müasir Azerbaycan gənclərinin zamanında odur ki, diqqətiniz bizde olsun. Eminim ki, əhvalınız yaxşıdır, yaxşı deyilsə de bizi izleyin ki, bu pasiv enerjini bizden ala biləsiniz ve əhvalınız yüksəlsin. Yenə də gənc qonaqlarım studiyamdadır, istedim ki, onları görəsiniz hazırda. Hoş gəlmişsiniz dostlar. İnanıram ki, yaxşısınız və bugün də maraqlı bir mövzunun müzakirəsini edəcəyik. Müxtəlif fikir ayrılıqları olacaq. İki qrup əyləşib hazırda bizim studiyamızda. Mövzumuz isə teatr yoxsa film. Bu mövzunu müzakirə edəcək gənclərimizlə birlikdə görək onların zövqüncə daha çox filmə ehtiyac var yoxsa teatrı izləməyə ehtiyac var. Gəlin elə başlayaq mövzumuzun müzakirəsinə. Kimlə başlayaq? Teatr qrupası ilə başlayaq istəyirsiniz ilk olaraq. Burada əyləşiblər Dağlar, Nisə və Emil. Buyur Dağlar, bəlkə səndən başlayaq. Mənim üçün hər ikisi, yəni incəsənətin mənim üçün yalnız bir qayəsi var, insanlara xidmət etmək. Bu mənada rəssamlıq, teatr, kino, bunlar hər biri son dərəcə vacib sənətdir və insanlar üçün çox vacib bir. Amma istəyərdim danışaq. Teatr nə verir insanlara, kino nə verir insanlara? Mən kinonu çox sevirəm, amma teatrla məşğul oluram. Çünki hesab edirəm ki, teatrda insanlar daha çox ilgilənməlidir. Teatr, daha çox ilgilənmək deyəndə, yəni insanlar teatrla da ilgilənməlidir və məsələn biz deyirik, teatr sənəti canlı sənətdir. Nə deməkdir bu? Bunun elmi əsası buradan gəlir ki, psixologiyada belə bir termin var, kondisyon ünsiyyət. Yəni, insanın psixi və fiziyoloji mübadiləsi. Yəni, mən teatra gedirəm və teatrda qəhrəmanımın, seçdiyim qəhrəmanın psixoloji və fiziyoloji mübadilə keçirirəm onunla, canlı şəkildə. Bəli, yəni, səhnədə olan şəxsin enerjisini alırsan. Əlbəttə ki, enerjisini alıram, hətta mən ona enerji vermək hüququ da qazanıram. Yəni, bu mənada mən həm də oyunun bir hissəsi oluram. Yəni bu mənada, amma hesab edirəm ki, film çox dəyərli bir sənət növü olsa da insana məhz bu keyfiyyəti verə bilmir. Aha, yəni həqiqətən bu fikir ümumiyyətlə formalaşıb ki, teatr əslində bir tərbiyə üsuludur və yəni teatr olmayan bir cəmiyyəti ümumiyyətlə mədəniyyətdən çox kənar, geri qalmış bir mədəniyyət kimi hesab edirlər, cəmiyyət hesab edirlər. Bəs dostlar, siz necə fikirləşirsiniz? Siz hamınız film həvəskarısınız. Bəs heç teatr izləməyə gedirsinizmi? Fikirləriniz necə teatrla bağlı? Mən qeyd etmək istərdim ki, sözsüz ki, teatr incəsənətin ayrılmaz bir parçasıdır və milyonlarla insan əsrlərdir ki, tərbiyələndirir, onlara həyatın müxtəlif üsullarını təqdim edir və eyni zamanda tamaşaçı canlı olaraq aktyorlarla sanki burada münasibətdə olur. Onların hər bir hərəkətini ən xırda detalına qədər izləyir. Lakin mənim fikrimcə kinonun bir sıra üstünlükləri vardır ki, bunlardan biri də kinonun miqyasının daha böyük olmasıdır. Çünki biz kino vasitəsilə müxtəlif ölkələrə səyahət etmiş oluruq, hansı ki bir daha olar biz həyatımızda heç bəlkə görə də bilmərik. Biz səmanın ənginliklərinə qalxırıq, yerin təkinə enirik, yəni bunları müxtəlif filmlərdə izləyə bilərik. Eyni zamanda biz filmlər vasitəsilə, xüsusən tarixi filmlər vasitəsilə təbii ki, keçmişə, milyon illər bundan əvvələ səyahət edə bilərik. Biz filmlər vasitəsilə, fantastik janrda olanlar vasitəsilə gələcəyə səyahət edə bilərik, öz xəyalımızda olanları izləyə bilərik. Yəni film bu baxımdan bəlkə də yüzlərlə bir heyəti əhatə edə bilən bir işdir və burada daha çox əziyyət, daha çox zəhmət var. Eyni zamanda filmdə iştirak edən aktyorların nəzərə alsaq ki, uğurları teatr sənəti ilə müqayisədə bugün daha çox diqqət yaradır. Bu da filmlərə olan marağın daha da çox artmasına səbəb olur. Aha, maraqlı bir məqama toxundun həqiqətən, Ofeliya. Bəs Nisə maraqlıdır. Teatr səhnəsində tarixə səyahət etmək, gələcəyi canlandırma mümkün deyil ki? O səbəblər, o əsaslar elə teatrımızda da var. Hansı ki, yaxşı rejissor götürdüyü hər hansısa bir qədim əsəri, keçmişdə yazılmış bir əsəri, çox qədim dövrlərə, misal üçün 60-cı illərin olan bir əsərini səhnədə, tamaşada elə canlandıra bilər ki, amma yaxşı rejissor. Biz birbaşa canlı olaraq o dövrə səyahət edə bilərik. Bu təkcə filmdə belə deyil. Səhnə dekorasiyasıyla, kostyumlarla, danışıqlarla, təbii. Və canlandırdığı obrazlar, adət, ənənələr, yəni görüktürə bilərsə, biz teatrda da o dövrə səyahət edə bilirik. Və mən öz fikrimi demək istəyirəm, ilk öncə özümdən başlayayım ki, niyə məhz teatr? Təbii, mən 2 il bundan əvvəl, hansı ki teatr sahəsində oxumamışdan öncə, mənə 2 bilet təqdim olunsaydı, kino və yaxud da teatr. Təbii ki, real olaraq mən kinonu seçərdim. Çünki onda teatrın özəlliyini, marağını, dəyərini bilmirdim.
Yəni sənin üçün fərq etməzdi ki, kino, yəni film hansı ölkə tərəfindən çəkilib, janrı nədir? Yəni heç bir fərqi olmadan, müqayisə etmədən sən elə birbaşa filmi seçərdin. Təbii, mənə teatr maraqsız gələrdi o zaman üçün. Ancaq hansı ki teatr sahəsində oxudum, bu sahədə nələrisə öyrəndikdən, teatra gedib izlədikdən sonra artıq təbii bağlılıq, onun daha çox tərbiyə və əhəmiyyəti olduğu, insanı kamilləşdirməsi, dünya görüşünün artması və s. amillər məni teatra həqiqətən bağlayıb ki, mən hazırda istər digər ölkələrin filmlərinin yayım olsun, istər Azərbaycan, mən təkrarən baxdığım tamaşa olsa belə tamaşanı seçərəm nəinki film. Bəli. Maraqlıdır Emil. Ümumiyyətlə nəyə görə söylədi ki, Ofeliya, yəni film aktyor və aktrisalar daha çox tanınır dünyada, amma yəni teatr aktyorları yox. Bu zəiflikdən irəli gəlir, yoxsa filmin PR-ı daha geniş aparılır ona görə? Təbii ki, mən sözümə ilk öncə ondan başlamaq istəyərdim ki, Atatürk deyir ki, teatr bir millətin kültür aynasıdır. Bəli. Və teatr əqidə və ruhun güclüləndiyi bir məkandır. Xanım bayaq söylədiyi kimi deyir ki, onun üstünlükləri daha çoxdur, mən deməzdim. Ümumiyyətlə, bütün tarixi dövrü götürək, məişət, üslub, xarakteristikası, ümumiyyətlə, ədəbi mühitimizi götürək. Burada teatr bunu daha canlı şəkildə, daha komponent şəkildə və daha təsirli şəkildə insanlara çatdırmaq gücünə malikdir. Və təbii ki, peşəkar teatrdan, peşəkar rejissor işindən və peşəkar aktyordan söhbət gedirsə. Və bu komponentlərin birləşməsindən ortaya çıxan məhsul, kino tamaşa məhsulu kinodan daha mükəmməldir, kinodan daha təsir edici və daha təsir edicidir və daha məhsuldardır bir insanın fərdini, insan fərdiyyətinin yetişməsi üçün. Və o ki, qaldı ki, aktyorlarımızın kinoda daha çox populyarlıq qazanmasına, teatrda aktyorların biraz cəmiyyət tərəfindən o qədər də tanınmamasına, bugün dünyanın müxtəlif teatrları var ki, La Scala-nı götürək, Rusiyanın Bədaya teatrı, Malı teatrını götürək, dünyanın bir çox teatrları var ki, bu teatrların aktyorları dünya şöhrəti qazanır, dünyaca məşhur aktyorlardır və heç də kino aktyorlarından geridə qalmırlar. Və bir məqamda var ki, kino aktyorlar, teatr aktyorlarının bir üstünlüyü də ondan ibarətdir ki, teatr aktyorları daha çox sənət üçün daha çox alışıb yanırlar. Teatrda aktyor olmaq daha çətindir. Kinoda dublyajlar vasitəsilə bir epizodu dəfələrlə çəkmək olar. Amma teatr aktyorunun üzərinə düşən məsuliyyət daha böyükdür, daha çox əmək tələb edən. Emil, sən söylədin ki, məsələn, dünyaca məşhur olan teatr aktyorları da var. Amma gəlin etiraf edək ki, yəni onların heç biri nə Brad Pitt, nə John Depp, nə digərləri qədər məşhur deyillər. Yəni biz tanımırıq məsələn onları. İndi bilirsiniz necədir? O kütlə üçün ola bilər. Amma ümumilikdə götürəndə, sənət baxımından götürəndə teatrın həmişə əsrlərdən boyu əbədi bir üstünlüyü qalır. Və bu üstünlük, kino heç zaman bu üstünlüyü ötüb keçə bilməz. Konkret bir faktdır bu. Bəs maral duşaları siz necə düşünürsünüz? Razılaşırsınız mı? Yəni Emilin fikirlərlə yoxsa başqa əks fikirləriniz var? Məncə qəbul eləmək lazımdır ki, kino iki əsrdir, teatrdan daha üstün mövqəyə malikdir. Siz dediyiniz kimi, məsələn, hansısa teatr rejissorunu biz tanımırıq, amma biz, məsələn, James Cameron-ı tanıyırıq, Quentin Tarantino-nu tanıyırıq. Bir də dediniz ki, teatr aktyorlarının, kino aktyorlarından əziyyət daha çoxdur. Ancaq kinoda da elə aktyorlar var ki, ona görə nə qədər zədələr alıb. Ola bilər, hə, hansısa dublyorlar vasitəsilə bunu kompensasiya edirlər. Mənə görə əgər hansısa kino bileti və yaxud da ki teatr bileti qoysaydı, yəqin ki kinonu seçərdim. Üzr istəyirəm, mən istəyirəm buna müdaxilə edim. Yəni bayaq xanım dedi, söhbət nədən gedir? Gəlin bunu ora çəkməyək ki, teatr aktyoru daha tez, daha çox tanınır, kino aktyoru daha çox tanınır və s. Tanınmaq bu incəsənət göstəricisi deyil. İnteraktiv teatr deyilən bir üslub var. İnteraktiv teatr da tamaşaçı, seyirci oyunun iştirakçısıdır. Film 100 il çalışa bundan sonra öz tamaşaçısını öz oyununun iştirakçısına çevirə bilməz. Çünki o ekranın o yüzündə, biz ekranın bu yüzündə. Yəni bu xüsusiyyət filmdə heç vaxt yoxdur. Eyni zamanda filmin elə gözəl xüsusiyyətləri var ki, onlar teatrda ola bilməz və onun olması da lazım deyil bizə. Amma o ki, qaldı kimi o əsrdən bu əsrə, tamaşada bütün əsrlər bu gündür. Biz söhbətimizə davam edəcəyik gənclər. Bilirəm ki, ürəyiniz doldu və hər biriniz öz fikirlərinizi bildirmək istəyirsiniz. Amma bizim sırada bir maraqlı rubrikamız var. Kinomaq rubrikasını izləyəcəyik və yeni filmlərdən xəbər tutacağıq. Rubrikanı isə bizə Maq Etibar və Maq Jale təqdim edəcək. İzləyək və davam edək. Salam Maqlar. Kinomaq efirdədir. Sizinlə mən.
Maq Etibar. Və mən Maq Jale. Bugün də sizə bir-birindən maraqlı filmləri tapıb gətirmişik. Bugün sizə Tarzan əfsanəsi. Böyük və xeyrxalq. Bugün sizə Tarzan əfsanəsi və böyük xeyrxalq nəhəng haqqında məlumat verəcək. Başlayaq. Başlayaq. Böyük və xeyrxalq nəhəng filmi. Film Sofi adlı bir qızdan bəhs edir. O, gecə yarısına kimi yatmayıb, pəncərədən böyük bir nəhəngin qonşuların evlərini fürdüyünü görür. Qədim inanclara və qorxulu uşaq nağıllarına uyğun olaraq, nəhəng Sofini öz evinə, yəni nəhənglər diyarına aparır və bu diyarda ondan xeyrxalq nəhəng yoxdur. Məxfi şəraitdə gecələr yaxşı yuxuları uğurlayaraq, yaxşı uşaqlara verir. Yaxşı uşaqlar... Nəhəng gecələr məxfi şəraitdə yaxşı yuxuları uğurlayaraq uşaqlara paylayır. Və onun qulaqları elə qurulub ki, o bütün yuxuları eşidir və uşaqları pis yuxu görməyə qoymur. Necə də xeyrxalq. Yeni ilə mənim kimi. Xəbərin yoxdur, mənə Tarzan filminin kastiqlərinə çağırıblar, öz də baş rola. Yenə də səni aldadıblar, film artıq nümayişdədir. Doğrudan. Edgar Rice Brooks'un nağılının motivləri əsasında, motivasiya gəlir ağlıma. Edgar Rice Brooks'un nağılının motivləri əsasında yaradılmışdır. London həyatına öyrəşən Tarzan öz evinə geri qayıdır. Burada mədən işləri ilə məşğul olan kampaniya ilə münasibətləri aydınlaşdırmalıdır. Filmdən kadrları izləyək. İzləyək. We will. Now I fear for my kids. Və bugünlük bu qədər Kino Maqlar. Növbəti Kino Maqda yenə də birlikdəyik. Sağ olun Maqlar. Rubrikanı izlədiyimizə görə artıq biz dostlarımızla söhbətimizə davam edə bilərik və Lətif, istərdim ki, sənə də fikirlərini öyrənim bugünkü mövzumuzla bağlı. Sən necə düşünürsən, teatr yoxsa film? Teatr əsrlər mövcuddur, yəni eramız əvvəl artıq teatr var idi. Kino isə öz başlanğıcını, yəni 19-cu sonlarına götürüb. Amma buna baxmayaraq, yəni gec yaraması baxmayaraq, kino daha çox inkişaf edib. Yəni bir şey də var ki, yəni, kino özündə həm yəni növlərini, həm heykəltaraşlıq, musiqi, rəssamlıq, ədəbiyyat hamısını göstərə bilər, hamısını əks etdirə bilər. Yəni biz hər hansı kinoda bu digər insan növlərinin nümunələrini görə bilərik. Və bir şey də var ki, yəni kino daha çox kütləyə göstərildiyi üçün, yəni daha çox insan həyatına və ideologiyasına təsir edə bilər. Kino bir hər hansı bir şeyin yaranmasına ilham mənbəyi ola bilər və yaxud hər hansı bir şeyin ləğvinə səbəb ola bilər. Məsəl üçün götürək məşhur Polşa rejissor Krzysztof Kieslowski'nin 80-ci ildə çəkdiyi Sevgi haqqında qısa film, belə bir adı var. Yəni o film Polşada ölüm hökmü ləğvinə səbəb olub o filmdən sonra. Artıq hər birimizə aydındır ki, yəni filmə daha çox maraq var, nəinki teatra. Yəni bu da nəzərə almalıyıq ki, sizin hər üçünüz yəni sırf teatrla məşğul olan insanlarsınız. Yəni bunun təhsilini alırsınız. Ona görə də teatrın tərəfindəsiniz. Amma o tələbələr heç birisi yəni incəsənətlə bağlı olmayan tələbələrdir və onlar filmin tərəfindədirlər. Bunun səbəbi nədir? Mirtali, bəlkə səndən öyrənək. Nəyə görə teatra getmirsən, amma filmə daha çox maraq göstərirsən? Bunun səbəbi nədir? Fikrimcə, Lətifin dediyi kimi, kino daha çox adamı özünə cəlb edir və bunun nəticəsidir ki, uşaqlıqdan artıq insanlar yavaş-yavaş kino ilə daha çox maraqlanmağa bir növ məcbur olurlar. Çünki hər gün ekranlarda müxtəlif kinolar izlədiyimiz üçün artıq bir növ hər kəsin artıq kino haqqında müəyyən biliklərə malik olması onun gələcəkdə də kinoya daha çox üstünlük verəcəyini gətirib çıxarır. Yəni elə mən özüm də yəni uşaqlıqdan teatrla kifayət qədər maraqlanmamışam. Düzdür, son dövrlərdə, yəni universitetə daxil olduqdan sonra bir neçə dəfə teatra getmişəm, amma yenə də film mənim üçün bir addım daha öndədir. Və bunun əsas səbəbi də mənim uşaqlıqdan filmə olan sevgim və hal-hazırda davam edən marağımdır. Aha, bəs siz getmisiniz heç teatra və bəyənmisinizmi izlədiyiniz tamaşaları?
Çox uzun illər bundan əvvəl getmişəm və təəssüf ki, o qədər də hətta belə dəqiq xatırlamıram. Sözsüz ki, maraqlı idi. Yəni sən yalnız ekran qarşısında gördüyün insanları canlı olaraq görmək sənə bir başqa zövq verir. Burada iki əks qütüb yaranır. Təzad var burada. İncəsənət Universitetinin tələbələri sənətlə məşğul olan, günün 24 saatı sənətin içində olan insanlar və digər ixtisas tələbələri, yəni ki, incəsənətə heç bir əlaqəsi olmayan insanlar. Amma bilirsiniz, məsələ burasındadır ki, hal-hazırda Azərbaycan səhnəsində mənim fikrimcə Həsən Ağa Turabov, Mehdi Məmmədov, Barat Şəkinskaya, Yela Bədirbəyli kimi karifiyyə sənətkarlar yoxdur ki, mən məhz onları seyretmək üçün teatra gedim. Mən müxtəlif afişalara baxıram, lakin orada mənim diqqətimi cəlb edə biləcək hər hansısa bir səhnə quruluşunun adına və yaxud da bir rejissorun adına təəssüf ki, mən rast gələ bilmirəm. Bir faktı da qeyd etmək istərdim ki, biz Mehdi Məmmədovu daha çox nəinki bir... Sizin dövr keçdə, siz o dövrdə yaşaya bilmədiniz. Bugün Mehdi Məmmədov yoxdur, bugün Bəhram Osmanov var, bugün Azərpaşa Neymətov var. Ola bilsin ki, mətbuat və yaxud kütləvi informasiya vasitələri onları bizə kifayət qədər yaxşı təqdim edə bilmir. Və təbii ki, siz bayaqdan yoldaşlar söhbət edir, kütlədən söhbət gedir. Kütlənin zövqü bu o demək deyil ki, teatr aşağıdır və yaxud da kino yüksək səviyyədədir. Mənim yoldaşlarım daha çox xarici filmlərdən söhbət açdılar. Ona görə mən məhz bizim öz kinolarımızdan bəhs etmək istəyirəm. Biz Azərbaycan aktyorlarına nəzər salsaq, onların əksəri o dövrdə teatr səhnəsində fəaliyyətlərini göstərirdilər və eyni zamanda kinolara çəkilirdilər. Amma biz sözsüz ki, Nəsibə Zeynalovanın obrazını biz Qaynana filmindən tanıyırıq. Amma nəinki Qaynana filminin teatr səhnəsində göstərilmiş obrazı vasitəsilə. Mən bunu sadəcə köhnə netlərdən izləyə bilirəm. Amma mənim üçün Nəsibə Zeynalova mənim yaddaşıma və mən düşünürəm ki, bir çox Azərbaycanlı yaddaşına məhz 70-ci illərdə canlandırılmış Cənnət xala və yaxud da Qaynana obrazı ilə həkk olunur. Çünki film insanların yaddaşını həkk etdirməyə bacarır. Sizin teatrdan ümumiyyətlə xəbəriniz yoxdur. Uşaq vaxtı hansısa 2 yaşında, 3 yaşında sizi əlinizdən tutub aparıb hansı tamaşaya baxıblarsa, siz uşaq təfəkkürü ilə baxmışsınız o tamaşaya. Amma siz bugün böyük bir gənc insan kimi, tələbəsiz, müəyyən dünya görüşünüz var, müəyyən həyata baxış tərziniz var. Bu baxış tərzi ilə gedib teatrda o tamaşaya baxsanız və onun siz səhnədən aktyorun ötürdüyü enerji sizə təsir qüvvəsinin daha çox olduğunu görəndə. Bəli, Ofeliya, maraqlı ki, nəyə görə məsələn söylədin ki, illər öncə getmirsən teatra, amma indi getmirsən və kütləvi informasiya vasitələrini də yəni tənqid adəşinə tutdun ki, bizə yaxşı təbliğ eləmirlər. Bəlkə sən özün gedəsən maraqlansan. Axı yəni teatrın təbliğata elə də ehtiyacı yoxdur. Axı hamı bilir ki, hansı teatr harda yerləşir və onun yəni repertuarında hansı tamaşalar var. Sən özün gedib maraqlana bilərsən və indi izləyə bilərsən. Bəlkə də sən o bir tamaşanı izləməklə daha çox təsirlənə bilərsən və elə necə ki Nisa təsirlənmişdi, yəni tamaşanı izlədikdən sonra və hazırda anca tamaşanı seçir. Bəlkə sən də bundan sonra filmi deyil də hər zaman tamaşaya gedərsən izləməyə. Demək istəyirəm ki, mən indiyə kimi, artıq 22 yaşım olacaq, heç zaman ilk dəfə Olmasın Bolsun filminə baxdığım anı unuda bilmirəm. Mən 6-7 yaşımda teatra gedib həmin enerjini almamışamsa, bu sanki mənim qəlbimdə bunun zəifliyi kimi deyil, sadəcə mənim zövq ala bilməməyim kimi bir situasiya həqiq etdirir. Siz şəhərdə gəzirsiniz və teatrların qarşısından keçirsiniz. Hansı teatrın qabağında bir dəfə afişəyə baxmışsınız? Bir neçə dəfə olub baxmışam. Hansı tamaşaları görmüşsünüz? Məsələn, gənc tamaşaçılar teatrın qarşısında bu yaxınlarda olmuşdum, baxmışdım. Amma məni cəlb etmədiyinə görə heç onların adını belə hazırda xatırlayıram. Bugün gənc tamaşaçılar teatrından söhbət gedirsə, gənc tamaşaçılar teatrının səhnəsində Lin trilogiyası adlı tamaşalar gedir. 3 tamaşadan ibarət tamaşadır. Və onu xaricdən gəlmiş rejissorlardan biri qurub. Və o tamaşa bugün çox peşəkar bir tamaşadır. Yəni Azərbaycan teatrının dünyaya çıxarda biləcəyi tamaşalardan 3 məsələn, 10-luğa daxil olacaq tamaşa varsa, 3-ü o tamaşadır. Mən üzr istəyirəm. Xanım deyir, 6 yaşında getmişəm tamaşaya, o təsiratı, o sevgini ala bilməmişəm. Bilirsiniz, teatr yüngül sənət deyil, teatrı dərk etdikdən sonra sevə bilərsən. Yəni, belə teatra mən 2-3 yaşımda əlbəttə keçə onun izin tozunu bilmirdim. Baxsam, belə onu dərk eləməzdim, anlamazdım. Təbii ki, onun təsiratı da yaranmazdı məndə. Bu sənətin, əsərin içinə daxil olduqca, oxuduqca, tamaşadan, əsərdən təsirləndikcə gedib tamaşanı görüb, təbii ki, peşəkar tamaşanı görüb, onun da təsirini aldıqca səndə o istək yaranacaq. Psixoloji özlərinə yer edirlər ki, bizə film daha çox şey verir. Amma psixoloji olaraq xanım desə ki, mən bugün teatrdan çox şey öyrənəcəm, gedim baxım. İnandırım sizi ki, siz ondan daha çox təsirlənəcəksiniz, daha çox sevəcəksiniz. Siz filmi izləyə bilərsiniz. Amma siz teatrı izləyəndə filmdən əlavə teatr izləmiş olacaqsınız və gördüyünüz situasiyanın bu kontekstdə həlli
və başqa kontekstdə həlli. Sizə mən demirəm ha ki, siz teatra gedib filmi unudacaqsınız. Xeyr, onun sizin üçün öz yeri olacaq, düşüncə, estetik, zövq baxımından. Bunun öz yeri olacaq. Mən ümumiyyətlə artıq istərdim ki, söhbətimizi yekunlaşdırım, çünki efir vaxtımız buna imkan vermir. Təşəkkür eləmək istəyirəm hər birinizə gəldiyinizə görə. Yəni bəxt düzü tamaşası bəlkə də yəqin ki, o qədər də güclü qurulmamışdı. Ona görə eyni aktyorlar idi. Aha, yəni yenə də film yəni zövqü başqadır, tamaşa zövqü başqa. Ona görə də bunları müqayisə etmək olmaz. Bəlkə də yəni bu gənclər o tamaşanı izləsə daha çox bəyənərdilər nəinki filmini. Bilmək olmaz. Yoxsa izləmisiniz? Yox, biz əslində bir mənalı demirik biz ancaq filmə baxırıq, teatra izləyirsəm, teatra baxırıq. Yox, biz filmləri də izləyirik, filmlərə də baxırıq, ona da marağımız var teatra da. Amma yəni real olaraq teatr bir başqa canlı aləmdir. Həqiqətən canlılığı sevən insan teatrı sevər. Və mən buradan bütün gənclərimizə səslənirəm ki, teatr və yaxud da kino ayrı seçkilə eləməyək, hər birinə gedib baxmaq lazımdır və təbii ki, hər biri insanda mənəvi zövq formalaşdırır, dünya görüşü formalaşdırır. Odur ki, həm teatra getmək lazımdır, həm kinoya getmək lazımdır və incəsənətin bütün sahələrini sevmək lazımdır. Bəli, çox gözəl bir nöqtə idi və elə bu sözlərlə də mən efirimizi yekunlaşdırmaq istəyirəm. Təşəkkür edirəm hər birinizə gəldiyinizə görə. Çox maraqlı söhbət alındı. Hər birinizə artıq imtahanlar da yaxınlaşır. İmtahanlarda da bol şans arzu edirəm. Hər zaman bu cür üzərinizə çalışın, inkişaf edin və son olaraq da istəyirəm ki, xatirə fotosu çəkdirək, kameraya baxaq və gülümsəyək. Magilar, Bakı Dövlət Universitetinin aktiv fəaliyyəti ilə seçilən tələbələrindən xəbər var. Belə ki, hər bir Azərbaycanlının qürur mənbəyi olan, görkəmli həmvətənimiz, adı, dünyada elm tarixinə qızıl hərflərlə həkk olunan, qeyri-səlis məntiq nəzəriyyəsinin banisi Lütfizadənin 95 illiyinə həsr olunan innovativ proqram proyektlərinin müsabiqəsi keçirildi. Bakı Dövlət Universiteti müasirləşir, yeni ənənələrin yaradılması, innovativ proqram layihələrinin dəstəklənməsi prezident səviyyəsində təqdir edilir. Artıq bu tədbir yeni istedadların meydana çıxmasına bir şərait yaradacaq. Digər tərəfdən əks əlaqə prinsipi var. Hər bir tələbə yeni öyrənir, impuls alır, inkişaf edir. Bu günləri artıq 11 komanda finala keçib və əslində 25 komanda bizə müraciət etmişdi yeni ideyalarla. Bir çox layihələr vardı ki, məsəl üçün ustam layihəsi vardı ki, artıq o proyekt 4-cü yer tutdu və yeni bir dənə icat var idi, hansı ki Amerikada yazılı gələn var idi. Bunu 300-500 dolarası satılmasına baxmayaraq, Azərbaycan Bakı Dövlət tələbələri bunu 15 dolara satacaq qiymətdə yeni bir icat eləmişdi. Maqlar, gəlin indi də layihədə qalib olan gənclərin hazırladıqları proqramlarla tanış olaq. Bizdə əsasən hardware proyektdir. Bizim proyektimiz qələmdir və biz bunu Wand adlandırmışıq. Bu qələm sizin yazdıqlarınızın hamısını smartfonla sinxronizasiya edir və bütün yazdıqlarınız smartfondakı alqoritmlə çək olunur. Və bu çəkdə əsasən orfoqrafik, bir qrammatikdir və əgər səhvli olduqda artıq qələmdə bildirin. Bizdə layihələr əslində oyun layihəsidir, kompüter oyunlarının satışı və onların onlayn oyunlara ödənişlər. Komanda şəklində çalışırdıq, belə bir tədbirin olduğunu düşündük və qatıldıq, ikinci yerə layiq görüldük. Biz də gənclərin güzgüsü MAG adından layihənin qaliblərini təbrik edir və onlara uğurlar arzu edirik. Dostlar, artıq efirimiz yekunlaşır və son olaraq nəzərinizə çatdırmaq istəyirəm ki, film və ya teatr fərq etməz. Əsas odur ki, asudə vaxtlarınızı zərərli vərdişlərə deyil, məhz bu cür zövqlü əyləncələrə sərf edəsiniz. Bugünlük isə bu qədər, görüşərik. Hələlik.